Min Bərəkət, Halal Nemətin baş sponsorluğu ilə Qardaşlar serialı başladı. Moskvadan böyük qardaşım, yanında bir sarışın kukla yoldaşı. Ümidləri elə o qardaşadı, bəlkə gəlib bunlara bir gün ağladı. Əşi birdən arvad sizi boşadı, Zatoruz yetdə qoşa qoşadı. Hər sözü, söhbəti dillərdə gedən qardaşlar, qurbanı, yadigarı bir-birini bilən qardaşlar. Hər sözü, söhbəti dillərdə gedən qardaşlar, qurbanı, yadigarı bir-birini bilən qardaşlar. Gəh! Gəl, bir gəlin kimi el qabiyyəti qoysam, bağışlı üzvüsün. Bizim albomdur. Nəslimizin albomunu gətmişəm. Kədiyə, ala, mən dizərəm, ala. Bu nəslimizin albomudur. Bax. Sən mənim o şəkillərim var, bir var, oradadır. Nə maraqlıdır. Mənim oradadır, uşaqlarım var. Çox maraqlıdır. Uşaqlıqdadır, onu çıxartmışım. Ay, mənə çox maraqlıdır bu albom. O vaxt mübarək həlləm qəlləm danışır, mənə içində başa düşmür. Kəd yenə bir həlləm qəlləm. Həlləm qəlləm, o da bilir, həlləm qəlləm. Nə dolu? Tanıymışam, gündüşümü bizə düzəliş ver. Gülürsən, açıb bıraxırsan, sonra danı qavan yürüşdürən bir sənəcə. Yaxşan. Onu da, bax, bir özünə də, bax, görsən nətər gülür o. Güləndə incə gül demişəmsə. Sənin güləndə üzünü görməsəm, elə bilərik ki, toyuq qaqqıldır o qədər. Bəllər. Sən onun bir danışığına fikir verincə, onun bir geyiminə fikir ver. Onun geyiminə bax, sənin geyinə bax. Geymişən döşə yüzünə, əlinə. Heç on sonra bir razrez qoy, bir məlalı bir şey olsun da. Deyirəm, bəlkə bu plat yanım belə çiğini bilə gətirin bura, çiğini çıxsın eşiyə. Maraqlı olsun da. Elə çiğinində görə ət xalla yarışır o. Kəstirmişəm. Kəstirmişəm. Vətən çüşmüşün nəsrimiz. Bəşər, yadiyar gəlib çıxmıyım. Dil açmıyım, mənə dil açmıyım, söz soruşam, konkretdir cavab verim. Deyirəm, yadiyar gəlib yoxsa gəlməyib. Fşio da işi o görə. Mənə qaş göz süzdürməyinə bax. Oxşam, yadiyarın qoynaması ilə gedirəm. Dün nə pis vurdu həmələ? Pah! Pah! Nə biləm, bu qapının dalında gizlənir. İndi bu söz-söhbətdən nə tər canımı qutaracaq, bax, onu bilmirəm. Qurtdalanma, orada işi o gör. Bana o, dedemiz kurulur bana, iyi bitir ben süfresi, açıp özünü oturup bak. Ha sen başın kapak kulağın böyle. Hadi süfren başında otursa dedemiz değil. Ay o gör, ki sen dedeni tanımışsın ha. Görüm sen yarı bıgdı. Dedem bulmuşsun. Bu kocunun da ne şey şu zadan alır ki? Sen dedenin kurbanlarına koyuyor, dedesi tanımıyor. Tamam. Dedemiz? Dedesi o da öyle bir şeydi. Ya üçünden biridir de, üçünden biridir. Neyse. Ama bıgı kesi yokşuyor. Ama adamın reçsiydi ki, sıranın başında oturan dedem. Haa. Haa, şey, kaca bura bak.
bu bir şeydi. Bizim əmimiz Rəsuldur. Tacir Zəncə əmimiz Rəsuldur. Burada çıx çətinlə bax. Kötə bu çox belə bəddədən kişi olub. Parçın pakazlı dədəmiz, həmin o əmimiz var. Parçın pakazda barmaqla göstərdilər o kişini. Təsəvvür edin, bizim o əmimiz Rəsul o qədər tanınmış adam olub ki, onun haqqında kino çəkdilər sonra. Dəhşət bir kino idi, dədə. Ay, Bayram. Ay, Bayram. Sən əmimin qulağını bir hanı? Qula yoxdur burada. Ağzını deyir ki, kino çəkdilər də. Yəni, elə belə kişi olmuyor bu. Axırıncı aşırımda ki, qəmlə o deyir, kəsdim küçüyün qulağı. Həmin o küçük əmimizdir də. Onun sağ əli olmuşdur. Belə kağızdır belə. Nikolay kağızın vaxtından olma kağıza oxşayır. Bu oxuyun da nəsəl bu? Vəziyyət var bunun üstündə. Vəziyyət. Yox, vəziyyət. Vəsiyyət. Bir dəqiqə, oxu yox da, bir dəqiqə. Bir dəqiqə, bir dəqiqə. Anlaşmayın da, bir dəqiqə versin. Vəyə. Hərif tanıyan döyürsün, da benim mən axıyım, mən axıyım da. Deməli, vızı, vızı. Zını, zını, sevin də, vəsiyyət. Vəyə, vəyə, nə? Vəyə, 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 zi, zi. Zını silib, zını silib, zını silib, zını silib. Bir dəqiqə, vəyə, vəyə, zı, zı. Kimsə giribdi, görə bilmədim kimdir. Başını nətər bundan vurub yardımsa, qaçdı getdi. Amma yaman Cavanşirə oxşatdım onu. Bilmirəm indi oydu, yoxsa yox. Aa, işdə, haradadır Cavanşir, gəlməyibdi? Cavanşir dayı, gördüm ha səni. Sən imiş. Mənim yerimi sən dedin Bəşər. Yaxşı Bəşər, yaxşı, yaxşı. Oğlum, maman sağ kimi bir şeydi. Kaçma deyelim. Onu sen körledin, sen körledin. Sen, kaçma. Baktı ki, Alman'da başka bir şey yoktu. Bayram baş düşmedi mi? Dədən qurban vəsiyyət yazıbdı, bəniz niyə qəmərimiz yoxdur? Gör, neçə illədi bu albumu, mən bağırıb gülürəm. Acı, körsən da bir bax da. Acı, acı skur da, acı skur patajısı da. Deyirəm, bir dəqiq gözlüdü, qobir, kişinin vəsiyyətini oxuyun da gözlüdü, bir dəqiq oxu onu, bir dəqiq oxu. Qurbanın vəsiyyəti. Mənim nəyim varsa, övladlarım arasında bərabər bölünsün. İmza Ramazanov, qurban. Milad oğlu. Milad oğlu. İmza. Ulu babamızın adı idi Milad. Milad, ha. Mübərək, bu necə bərabər bölgədir ki, ev nevruza qalıb? Xətə sən hansı söhbətləri qaytmışsın? Çoxdan olur, bir söhbətləri. Başa düşsən, adın kamilin vəliyiz. Lazımdır. Adın kamilin, adın kamilin ver. Söv. Deyirəm, bir daş altta, bir daş üstə bu söhbəti bağla, kaçıqa, bir də bu söhbətə qayıtmıyor. Ayvalar, ayvalar. Ayvalar. Mübarək. Dur. Dur, keç, otağa. Sənə sohbetim var. Dur. Davay. Bak, mən bir də çay verəcəyim, hə? Başa düşmədim, bu vəsiyyətdən bizim niyə xəbərimiz olmayıb? Səni gördüm, qadim mübarəyə deyən kimi, dur, sıradı keçdilərə otağa. Ay, Bayram, dur, ayağa. Çay qoy yerinə. Düşqabağıma, düşqabağıma başı salacağım sən otaqda. Nə dedi? Keç otağa. Hı?
adamsan, hə? Sən məni başa düşmürsən. Mən bütün günü özümü öldürürəm. Ora gedirəm, bura gedirəm. Mən uşa yorulmuşam demiş baxdım. Mən hamı səni loxlayır. Sən lox kimi hamı yapmışsın. Ha, verirsən, bəs deyirsən. Qaça bəsdir də? Sən başa düşmürsən, Katinka. Mən 20 il əvvəl ata evindən çıxıb gedmişəm universitetə. Bilmirəm ki, atamın evində neçə otaq var. Yadıma sala bilmirəm. İndi sən mənə deyirsən ki, gəl ata evindən pay istə. Başa düşsən, oyuna vinaqrat ni prixodi. Üzüm gəlmir, mən kimdən sonra ev pay istəyir. Mübarək, sən başa düşür, sən lat lüd qalmışsan. Sənin ata mülkündə payı olmalıdır, payı, понимаеш? Burda, bax bu hamısı. Burda yazır məktub, bax, məktub. Nə yazır orada? Elə bir şirkletkada deyək. Şirkletkada deyəndə ki, mən Novruza nətər deyim ki, gəl evi bölək. Mən nətər deyim mən? Bu adama deyir ki, sənin qardaşlığın budur mudur? Budur budur nədir? Budur budur da. Başa düşmədik. O ay tamam olmamış. Kirək pulunu səndən alanda da qardaş budur mudur haradaydı? Başa düşmədim. Qaz olmayı qaz basdı. Səni qazladı. Qazladı. Sıldayan qazdana. Sıldayan qazdana. Qazdana qaz. Hay barım, sənə deyirəm qazsan. Mənə qaz. Səni qaz kimi sıldan qazda. Böyle gazlar olmuş sıldıyırlar o gazdan. Ne ama gaz? Ha direk seni gazlayır da. Ha kardeşi gazlayır. Gazlayayım mı şimdi? O emin var ha Moskva'da 30 yıldır kalıp Moskva'da hele bir gelip pul göndermiyor. Gaz oldu bak. Gaz oldu bak. Olsun ne dedim bu benim evim gaz olsun. Ha. Ve sen nesin? Ben şeyim. Ben çıtabı düşmüş gazım ha. Ha dimdiği kızarmış gazdan. Ha dimdiği kızarmış ha. Sen dimdiği maa çıkıp kesin kardeşine çıksın. Ha sağ ol. Ha, sen, o benim kardeşim de özüm bilirim. Sen karışma bizim işimize. Super yağ, ne? Super yağ. Masla dobre. Əladır, Cavanşir dayı. Həm 82.5% yağlığındadır, 72.5% yağlığında, bir də 61% yağlığında olan növləri var. Bax. Da nə istəyirsən? Deməli, belə eləyirik də. Bax, bu 250 gramlıqdır. Ha, masla dobre. Bu sənin, bəşər. Bu yarım kiloluqlardakı bədii rəhbər uzun bayramı. Ha? Bu bədii rəhbərini saxla. Ha. Bunlar da ki mənim. Ha? Bu 5 kiloluqdakı onun yəsi var. Mən gecə aparıb çatdıracağam ona. Vermirəm. Bəs mənim camaşırdı. Yat yat. Sən niyə narahat olursan? Səhər tezdən zaftırka bu maslı dobrayadan yəsən. Başa düşmədim. Yad yad, sən mama uşağısan, sən hiç başa düşməsən də olar. Bəşər, sən də gic-gic gülüb onun başın beynini doldurma. Bu saat tutup o sənə verdiyim yağ da əlindən alaram. Nazlı xanım, yemək nə var, yemək nə var? Qaynatam zəng vurmuşdu, gəlir bizə yemək yeməyə. Heç nə yoxdur. Necə yəni, heç nə yoxdur? Dedim bayaq qeda, dedim demədim. Şey pişirəm mərək? Heç nə almamsan, nəyinə pişirəcəksən? Yox deyə heç nə yoxdur, yeməyə heç nə yoxdur. Üç bacı dolması zat eləyə bilərəm. İstəyirsən 5 bacı pişirin, nəyinə pişirəcəksən? Deyirəm yoxdur heç nə, ərzaq yoxdur. Sən yaxşı budur, İstanbul lahmacunu zəng elə. Onlar məndən də gözəl bişirir, ya, Novruz? Çox qəşək dolmaları var, çıxırtmaları var, qovurmaları var. Yadında da kebab almışdıq ikimiz. İmkan vermədim mən yiyim. Bax, o kebablardan sifariş ver. Super, başlayır da, başlayır. Bizim nəslin ömür boyu baş işləməkdə. Bizim nəsl. Hər şey, hər şey sifariş edib gəlir. Bizim nəsl. 15 dəqiqə. İstanbul lahmacunun yeməkləri necədir? Əla, necə olacaq? Gönə gözəl ətrinə. Təvəqqə eləyirəm. Ətrinə bax, ətrinə. Heç ev yeməklərindən fərqlənmir. Superdir, super. Açıq ətraf edin, məndən yaxşı pişirirəm. Gözəcək qaynatam gəlsin, qaynatam. Ondan bir yerdə yiyək. Atam gəlsin. Sənin atam, mənim atam. Mənim üçün fərqi yoxdur. Mən bu nəsli silmişəm. Olmaz. Atam gəlsin. Gəl.
Nə olur? Atam gəldi, atam dəymə. Sürəyə dəymə, xahiş edirəm. Ağır ol da, ağır. Atam, atam. Min bərəkət. Halal Nemətin baş sponsorluğu ilə Qardaşlar serialı reklamlardan sonra davam edəcək. Min bərəkət. Halal Nemətin baş sponsorluğu ilə Qardaşlar serialı reklamlardan sonra davam edir. Yadigar gəlin məni tutsa, başımdakı bu yarığı görsə, o dəqiqə biləcək ki, gecələr bunun qaynaması ilə gedəm mənə. Məhzir edir mi? Balaca kökəlmişəm, ona görə belə səhərlər qaçıram da. Qaçıram ki, balaca arıqlayım. Arıqlayasan, hə? Hə. Bir axtan nə qədər deyirəm sənə dayan-dayan, niyə dayanmırsan, hə? Yod, yod. Görmürdün mənə? Həm, səni görürəm, mən hara dayanım? Görürsən ki, tərrəmişəm də. Tərr-tərr deyirsən dayanım, mənə soyuq olsun. Bir də ki, deyir, idman sağlamlığın rəhnidir. Kim sevirsə idmanı, bir, iki, üç, dəyə. Nədə, başı dəyə, dəyə, dəyə. Sənlə söhbətə mələ qutarmıyor, bir mənəm. Hala qaçsın belə. Yox, nəsə, təriyə dəyəm. Hala qaçsın, sənlə söhbətəm qutarmıyor, gözlə. Təriyə deyiləm. Gözlə, gözlə. Bunları yerdən tapmamışıq. Mübarək, sən bilirsən, qataram, qataram danışma. Sən konkret, evi dəfilə. Onun demin yox. Sədəqəyətə, Zəlum, ha? Yəni, deyirsən, beynimə batırdı, fışırdı, qaca. Mən heç nə bilmirəm, ha? Mən bağırım, sözümü dedim. Yo, mən beynimə deyirəm sözü. Beynimə deyirəm, mən heç bəsəm. Mən... Evi almamış, mənim yataq otağıma gəlmə. Çək, döşə üzüm çıxar, deyəm. Rəhqəsində başlar. Bunlar, ha? Qatədə durna deyəmi deyir? Deyir, deməyəm. Mən onun sözünü oturub duran deyiləmiş. Sözünü? Deyir, deyirsin, deyə başa çıxmam. Kim yavranın sözünü oturub durun? Bu soru? Elə qalmadım, qardaşım da mənim arama girəcək. Boş-boş danışın, arıfat da arıfat yerini bilirsin. Başa düşdün, bayram. Onun qaşını da çatılıq ya. Sən çömürsən, ha? Çömürsəm, dedim, elə böləydim. Arvadın sözünü oturuşturmayaq ki? Yox, niyə arvadın sözünü oturmalıq, bana? Arvad kimdir ki? Söz söyləyəm, mən dedə nədir? Arvad kimdir, mən doğru benim yoxdur, mən dedə sən şeyəm. Söyəm, ev payımızı istəyətən oğruza. İstəyədə istəyək. Söyəm. Ya, özümüzü göstərin, ya biz necəyi eləyik, bizim də bana. Yüm, sən arvadın qorxmasın, deyim, mən dedə dedə, arvadın qorxmasın. Yox, niyə qorxmalıyım? Yox, arvaddan ara qorxmasın. Söv, gəl, gəl onu. Burası nokta, bu dədəm qurbanın vəsiyyəti də var, yazıb. Ramazanov, qurban, Milad oğlu. Bildiyim, bizim babamız adı Milad idi, biz Serplərdən gəlmək, bildiyim, o tərəflərdən törüyüb gəlmişik. Hədi, yaşda yaş, bildikdə bildik, hə. Elə bunu hərif səhvlərindən baxanda bilinir də bu. Vəsiyyətnaməni yerinə vəziyyətnamə yazır. Qurbanda böyük qını çığla yazmağından öz-özünə qoyduğu hörmət məlumdur da, bildik ki, bu Milad oğludur bu. Başa düşdük, başa düşdük. Üzr istəyirəm, səndə yuxarıda dörd otaqdır.
Sənə nəyə qanadın? Deyim deməz. Bax, yuxarını boydan boya verdik bayrama. Təşəkkür edirəm. Aşağıda da yataq otağı heç, divan tərəf sənindir. Bura sənin. Amma stol tərəf, mən biraz yeməyi yanarım, bura mən. Kuxunanı op şişlədirik. Elə bil, kim girdi bana, nə pişirdi? Onu da götürür, ye. Hə, mətbaq, mətbaq o ki, kim girdi? Kim birinci girdi, mətbaq onu? Jek müdürü, o təşəri. Mən oturum. Əraziyə çıxıb torpaq bölmür sənə ya. Zibir pulu yığır elə, bir ola mənim, bura mənim. Deyəsən, biraz xoş danışdıq, qardaşlığa təzdən qayıtıq deyə, həmiz itibar başı uza. Mənim bunda var. Hə, bura hidayətin evidir, məsəl üçün yox, ha, cirim ciddiyyəti ilə. Bura mənim qaynatabın evidir. Başa düşdü? Belə bəhtərən tərifli süsəyid, qurban, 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 dədəmiz qurban. Mən də vəsiyyətlə kadı ilə demirəm, mən də azdan çoxdan hörmətim var. Hanıdır onun evi? Gedən onu tapaqın. Bəl baxı, söz danışdım, ey burada. Gedin tapın dədəmiz qurbanın evini. Gələm burada, sən də jək müdürüküm, çıx ortalığa, böl. Kimə nə istəm, ver. Nəyəm, tədəm qurban evanı, nə tanışırız, qanı olur. Necə nə danışsanım? Tamaşıda. Bir dənə papağı çıxarda bilərsən. Yox, hey, yox. Bircə dəqiqəliyinə də, bir dənə çıxartdı o papağı. Deyirəm, çıxardan maram da papağı, hamamdan çimil çıxmışam. Başa düşdüm də, çimil çıxmışam da. Bircə dəqiqəliyinə çıxart, sonra qoyarsan da onu başına. Dedim, yox da, yox da. Heç bir saniyə də çıxarda bilmərəm. Bir saniyə soyuq o dəqiqə girir. Azamışıda, bircə dəqiqəliyinə. Dedim, yox da, yox. Yoxu başa düşmüşsən. Oğlum, oturduğun stul var ya, sen de diyor, iş benim de diyor. Hidayat adamın diyor. Bir de öyle diyor, öyle diyor, öyle diyor. Ha kardeş, bu sen hidayat atanı öyle şit misin? Atanı öyle dolgun ata demişsin sen. Bu hidayattan evvel bizim dedemiz kurban neyiz olur? Hanı hanı oyuz. Hidayat buranın yumurtadan çıktı. Başak oldu ha? Gül buketi. Kızına bari dene. İşlərindən tutduyub qaldırsan, buketdən seçilməyəz səni. İndi hidayətə deyirsən, hidayət muhtadan çıxın, ha? Budur, sənin kişiliyin, ha? Hidayətə görən kimi əlinin işarəsini görür səni. Nənə veriləsin, gel götürüb gələsən. Eyni, eyni hərəkətlərdir, bax, gördün? Mən sənin atava bir söz deyirəm, ha? Mən sənin atava bir söz deyirəm, sən mənim qaynatam haqqında ağzıma gələn danışsan, ha? Çoxmadan sonra, bunu deyir, anı var. Gəh, əbir də gözləyə çay vaxtı ölüm. Gəh, patkovaya, gəh, qozda vurma, yəsən. Nə dəcəsən, necə? Deyirəm, gəh, nala, gəh, muxa vurma, yəsən. Boşa ki, hanı bizim dədəmizin evi? Qurbanın evini ver! Var, var, hə? Sağ ol, hə? Bu, kimə kəm oldu sən, hə? Abilə, sağ. Çox mu bara, hə? Çox mu bara, hə? Təbrik edirəm, sağlıqla, hə? Qadışım, təbriklə. Çox sağ ol, hə? Siz bu qədər arınlamışsınız, hə? Siz məni qaynatasız görüb sütuna gəlirsən, məsəl üçün, özürüm ciddiyyəti ilə. Hey, bir yox, mən bilirəm, mən bilirəm, məni yəhsiz görmüşsən, mən də gedərəm, yiyəmlə, sahibimlə gələrəm, sizin başınıza itin oynasım, siz də bax. Yaxşı. Ay, hidayət ata! Ay, mübarək, mübarək. Mübarək, pərcə. Kəlləni yeridir, mübarək. Ağabey, ben görmüşüm. Hidayeti çalışırsan, var ya, var ya, denen sizin kavana hidayetini. Beyleden koçları kimin ne kendin atırsın? Sadır bir ağırma. Yaşı, kelle girme. Kelle, en ahırda atılan bir şey. Ama tut bak, tut tut bak, beni beni eliyle yeri var, yeri var, yeri var, da bu çocuğun yeri var. Neyse, o dedim, yerli gelice. Ben dedim tez bir tane restoranına deyim, bir deyim. Onun sonra gələk görək nə alır, başımıza nə oynayacaq? Gec, gec. Başımıza oynaşdın, hə? Başımıza oynaşdın sən. Mən bilmirəm, niyə gec? Yəsindən qarq. Dedim, yoxdur. Yox, yox, söz başa düşdə, bax. Bir dəqiqə, gəlin. Doğdamsan, bət, bax. Dedim, yox, yox. Hayır, hayır, nə olur? O ilanı tutanlar kimi əlinə götürmüşsən, nədə o dəmri düşmüşsən, camaşın. Nə olur, vay camaşın. Hala, Eşitsən məni. Hə, deyə sözüm. Bu qaynanam girən adam var, axşam onun başını vurub bu pol ağacı ilə yarmışam. Eşitsən məni. Bax, qaranlıq idi, camanşırı oxşatdım bunu. İndi bir dənə deyirəm ki, o papağı çıxart başından. Baxım görüm, bu pol ağacının izi qalıb başında, ya yox. Mən də öyrəm.
Yox, mən də öyləm. Yox, razımə düz gəlmir. Gəl bura gəlmir, düşürüm bura. Hə. Bu da yox, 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 yeçər bu. Bu da dur. Tamamdır, bu bərcə görüm. Ha, nə gəlmir? Ha? Bu da nə bir lazım öyle çünkü onu sen yoksa yok. Eş yok bu. Fakat senin şerrin ben de mi yok yok şu da. Yok niye yok bu. Hacı o şu burada ne var bir tane. Ha ne burada da var ha ya çek size ha bu. Ha bir tane yok ya göre bunun kaynanasının evine giren sen yoksa yoktu. Ha dedim yok da yok. Boy, ben bu adama inanmırım, şu uşağım sözüne inanırım bu. Ha sen ömrü boyu papak takmayan adamsan, ne oldu bir tane papa? Ya çat diyorum papa, papağı çat diyorum. Ben bak bu ününe karar vermişim. Ta köhne kişiler kim olacak? Ta her uşak uşağın sözüyle papak çıkardan böyle. Gel buraya yorum ben. Ha, sen, ha, ben tıklarına düzdürüm, sen özün bak. Ay, gel bari, gel. Hadi yaxşı da oturun getir. Hadi yoxlamır da, yoxlamır da. Yaxşı otur uşağın gedin. Otur uşağın gedin. Sen mən sağ... Alışın maşına! Bəşər, sağ kəmər demişdim, düzeltmişsən. Baxın, səs yiyorum. Səs yiyorum. Şey yaxşı. Bunu o günü vaqlasa da mənə tutur. Deyir, nə olar 67'nin maşını oladı. Buna kəmər tut da bu. Şey yaxşıdır, düz deyir. Onu da qınamam şey üçün yaxşı şeydir. Gecikli, tez edin. Sen bunu el eləməm sanki. Aha. Dur görüm. Asla. Təhlükəsiz kəməri mütləqdir. Salı, kimi təliyir? Kimi təliyir, ay cavaşı? Yad yapmam bəşə. Dəvək. Ay, tələ deyirəm. Hə. Hazır, dəvək, getdi. Bəncə bunu bax elə. Nə də al. Şəkilinə bax elə. Şəkil yeridir. Nə bax, tortun ətəri yapışdırır və bura. Gör nə deyirəm, Katya. Nə tər örgətmişəm elə də deyərsən, yaxşı? Xaraşo. Bay, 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 bir balaca yekən. Ay, o, yaxşıdır, yaxşıdır. Elə belə yaxşıdır. Belə, görüm onu ağzını açan da, yox, düşmür. Aha, yerindədir. Başa düşmədim. Mən evdən çıxan kimi nə daraşırsınız mənim mətbəximə, hə? Bu nə öz başınalıqdır? Nədir bu belə? Birinci, Nazlı Qozlu xanım. Səsimizin tonunu bir balaca aşağı eləyir. İkinci də, bura tək sənin mətbəxin deyil. Bura həm də bizim mətbəximizin. Üçüncü, mən sənin səviyyənə düşmək istəyərdim. Amma mən sənin səviyyəndə adam olmadığına görə... Az onları yerin, nəsə az qoşdur, mən deyirəm nora. Uy, sənin səviyyədə düşürəm. Katya, siz eyni səviyyələ damlarsınız. Söküm əməlli başdı bunları. Zəhmət olmasa onun səviyyəsində düş, məsələ dediklərim de. Nazlı, aha, biz bu evdə qurban atanın vəsiyyətini tapmışıq. Ayşə. Nəyini tapmışsan? Vəsiyyət. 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 Vəsiyyət tapmışıq. Aha. Onda bu evdə bizim də payımız var. Daqışda o, sən bizimlə həcətləşmə. Bildiyin az, höcətləşmə. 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 Yaxşı, höcətləşmə. Dedim. Bu nə? Başa düşmədim. Mənim atam alan evdən sizə niyə pay düşməlidir ki? Hə? Ay? Nə məsələdir? Dedim, gedim oba marketdən alış-veriş eləyim. Bir xeylaq alış-veriş elədim. Kasiyaya yaxınlaşanda dedim, maya pulum çatmayacaq, biabr olacaq. Baxdım, gördüm, mən yox, bir xeylaq da pulum qaldı. Dedim, hə, qoy ikinci bazarlığı da eləyim. Onu da elədim, gətdim bura. Savaşı da, hə? Bu oba market dediyim belə ucuzdur ki. Bu nətər olur? Həm ucuzdur, həm də... Həm də keyfiyyətlidir. Oba marketin mallarına xüsusi nəzarət var.
Oba marketdən alış-veriş eləyən daimi müştəri kimi deyə bilərəm ki, yüksək keyfiyyətli malları ucuz qiymətinə ancaq Oba marketdən almaq olar. Bəşər, niyə dayanmısan? Bax, gör paketdə o yeməli şeylərdən çıxart, yiyək. Necədir, yadır? Həyala. Bunları götürürsən, aparırsan evuza. Mən niyə, heç anlaşırda? Götürür mən niyə? Deyirəm ki, apar, apar da, apar. Nə yaxşı. Şərəfnisə, bazarlığı eləmişəm, bizim uşağına göndərmişəm, gəlir. Min bərəkət, halal neymətin baş sponsorluğu ilə Qardaşlar serialı reklamlardan sonra davam edəcək. Min bərəkət, halal neymətin baş sponsorluğu ilə Qardaşlar serialı reklamlardan sonra davam edir. Hidayət müəllim, kürəkəniniz gəlir. Gəlsin. Gəlsin. Eşq olsun Hidayət adama, vəziyyətə bax. Dünya ulduzları, salam mələkim, dünya ulduzları həzərə varır. Hər kəs bu anı gözləyir. Hidayət atam, Ronaldo, Ronaldo, hamımız əlbəri gözləyir, balım. Sübəl, sübəl, heç qanınıza qalmadın Hidayət ata. Bunu hamı vurardı, düzdür, bunu hamı vurardı. Əsas onu vurmamaqdır, bax sizin böyüklüyünüz. Hidayət at olmağınızın ən böyük önəmi, bax məhz, bax bu nöqtədən başlayır. Bir də ki, luzaları düz qoymuyorlar, Hidayət ata. Mən tanış da var, gətirəcəm, 10-12 dənə əlavə vurur, luzalar açdırsınlar ki, oyun həqiqətən də ədalətli geçsin, də. Hidayət ata. Ölmüşəm, ölmüşəm, məni yerdən götürən lazımdır. Nədir, dünən gəlmişdin, cüvvə pul qoydum, kişi kimi yola saldım. Çox sağ olun, sağ olun, Allah razı olsun. Nə var, yenə kəl ağayını başıma salıb gəlmişsən? Durun, biraz başqa deyil. Bu nə gəzir, burada? Ax, əlaydı, əlaydı. O daş orada salmamağın özü sizin elə ən böyük kəramətinizdən xəbər verir. Katya, ay sarı pişik, bu matroşkalarım var ha, bunları indi hamısını bir-birinin içinə yığaram, səni də onların içinə. Sonra da dığırıyarım üzü aşağı, başa düşdün? Nazlı, sən bilirsən nə var, mənim üstümə kəm girmə ha. Az, ehsan qazanı, nədir bu belə böyütmüsən, bu karikaturanı gətirmüsən bura mətbəxə, hə? Elə də yaratmısan ki, elə bil ki, əzizimdir, ölübdür, onu da bilmirəm. Nazlı, sən burada bir dənə stop elə. Arada şlaqban var, şlaqbanım qalxar. Bax, bu dənə qatar üstündən keçər, ha. Deyirsən, neft daşıyan o boçka qatarlara oxşayırsan. Sözünü de. Ah, sözüm budur ki, sən o ərciyin var, ay, doyuruz. O, belə qaynatam. Qurbanın mülkünü satıb yeyib, indi biz də mülkümüzə pay istəyirik. Sualın var, qavarı dənə sualın var. Sualın var? Ha, sualın var. Var, var. Bəs, bir də, bir də. Gəl, yanım, yadıcar. Ağlıma nə gəlir? Mən gecələr yatmın, amma fikirləşirəm, düşünürəm, bildin nədir? Bak, görürsən, bura xüsusi otaqdır, bildin? Bəylə gəlin üçün arılmış xüsusi otaqdır, bəri gəl. Bəylə gəl, burada satıcılarını düzəldirlər də, bildin nə deyirəm? İndi mən nə fikirləşmişəm? Bu, bizim üstümüzdə bir şey dava düşmür. Məsələn, biri gəlir, deyir ki, hansısa müəllim ki, bir qəşə bir sambalı mahnı çalındır, düzdür. Biz onda özümüzü itirir yaxı. Bildin, sambalı mahnı ifa eləyəmirik də. Onu da dava düşəndə, tanıyı gedir, mətbətə arvatlarının arxasında gizlənirik. Biri gələk, gələk bura. Davadan da sonra, deyilmə, adlısanı çıxak edə evimizə, işimizə də. Nətəri fikirəymişəm gecə. Yox, yox. Mətbəx yaxşıb da, bayram. Mətbəx nə yaxşıdır? Elə o arvatda neçə dəfə bizi qoruyublar. Hər dəfə döymək istəyəndə onlar qoruyurlar da bizi. Mətbəx yaxşıb. Bildim də, axırında var arvat nədən dedik, sizin bir də bura girməyinizi görməyim. Bayram, bayram. Səm sənin yerdə... Bayram, müştəri gəlir, toy danışmaq istəyir. Adlısanı durun, adlısanı durun. Hidayət,
olmayır. Bu qədər daşın içində o daşı qıyıb heç bir daşa vurmamağın özü də sizin xeyirxahlığınızdır, Hidayət ata. Nəladır. Həla. Bunu vurmayım, onu vurmaq... Mən söz tapıb danışa bilmirəm, Hidayət ata. Sən mənə deyirəm, atan sizə nə vəsiyyət edib, sizə nə qoyub gedib? Heç nə, Hidayət ata, heç nə bildiyin, heç nə. Yəni, ağzında qurban deyirsən, o bizə nə vəsiyyət edə bilər ki? Super, o nə idi o? Bizə, onun elə bizim, bizə elədiyi vəsiyyət qoyduğu miras, sizin mənə gündə verdiyimiz cib xəçliyi kimi bir şeydir. Bir dənə iki mərtəbəli ev qoymuşdu, güya iki mərtəbəli. Sizin itin davonla böyüdür. Bir dənə 67-nin trangulet maşınını vermişdi, o Nupagadidə var, Nupagadidə. Onu oxşuyurdu. Bir dənə də papağı vardı, öldü getdi. Boş qaldı o da, belə. Bəs atan qoyduğu ev hardadır? Bu nə idi? Belə udarlar ancaq televizorda zadda görmək olur, ey dəyət adı. Evdə mən sizlə, sizin kürəkən olmamışdan qabaq, mən lütün biriydim də, yetim oğlan idim. Acından ölməmək üçün satıb yemişəm, ikimizin canı. Ah, yaxşı, məni uşaq-uşaq söhbətinə qatma. Mən qələt eləyərəm. Mən sənə bir məsləhət verəcəm. Ged onu deyilə. Baş üstə, ata məsləhəti. Ata məsləhəti budur. Dar gündə yanımda olan ancaq atadır. Siz nə deyirsiniz? Deyin, öl ölüm, qal qalım. Gözləyirəm, Hidayət ata. Hə. O möhtəşəm zərbə. Zərbə bu deyə, zərbə budur. Lüstr tərpənir, zəlzələdir, zəlzələ. Eşdirəm sizi. Məllim, siz bizim şovumuza şübhələdiniz. Gəlin, indi biz sabah toyda nə şov görsədik? Nədir proqramımızda, nədir? Deməli, bu şov belədir də. Hə, şov. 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 Yu. Yu-nu çıxadır, elə şov. Şov. Hə, şov. Bir dənə u. Şov. Şov. Hə, o bir şeylər çıxartdım. İndi məllim, deməli, klarnetdə ifa edəcək. Bələ. Mən də pəncə-pəncə bu araqda süzəcəm onun klarnetinə şov göstərəcək. Bax, mən göstərəcək. Hazırıq. Köçürəmsiniz? Hə, köçürəmsiniz? Su getdik. Qaş turşu gətmə. Qaş turşu bu qədər. Qaş turşu gətmə. Gəl yer qaşdın. Turşu! Tez, narva, tarakan kimi necə doluşublar, mətbəxmə? Çıxın, çıxın. Bir də mənim mətbəxmə getsəz, tarakan dərmanı alıb oranı dezinfeksiya eləyəcəm. Ayağınız dəyməsin mətbəxə. Gördün, başa düşdünüz? Gördün, Katya gör... Novruz, sənin bu qardaşın arvatları nə istəyir məndən, hə? Niyə əl çəkmirlər bu mətbəxdən? Ay, mənim evimin bahalı lüstrü. Sən olan yerdə mən heç qardaşlarımı saymıram, o ki qaldı qardaşımın arvatlarını. Sən heç narahat olma, Hidayət atam, atam kimi dədəm qurbanım vermədiyi məsləhəti verib mənə. Evi nətər bölmək lazımdır, hamısını mənə dedi. Qoy mübarəklə, bayram gəlsin, evi özüm böləcəm. Məsəl üçün yox, cidim ciddiyyəti ilə. Ola bilər ki, çöldə qaldız. Məlim, nə dərdi? Bayramın şoy proqramı bəyəndiniz, hə? Yox, qardaş, burada muskatlar alxaçlıq edir. Mən özüm toyu içkisiz edirəm ki, içki içib muskatlara döyər olmasın. Burada isə muskatlar özü içir. Mən getdim başqa yerdə özümə muskatlar axtarmağa. Sən su, orada su olacaq, hə, məlim? Orada su, hə, məlim, orada su. Anna, su, hə, su, nə deyək, tutarağın, hə? Sən kim, necə manşir, bu basa-basa tutarağın varsan orada, sən kim, hə? Hədi,
Nəni, nə deyirsən sən? Hadi bu işkisiz toylardakı araq vermirlər. Hadi görsən, gəlib xahiş eləyirəm, mineralını şüşələrdə tutarağından ötürürəm, 5-3-dən qozanıram da, elə bu da işdir də, bəs mən nə tərd eləyim də. Şuna. Ha? Şuna. Bəşərdir də. Papa, indi zib buradaydı, indi zənə bunu mən hara qoydum axı. Ha? Ana, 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 ana. Mən buna yaxşı. Bu nə gün? Yaxşı. Bayaşı. Ay, Cəmanşi. Hə. Qızınla bu arkaş kürəkanı evimdə saxlamağın bəsdür. Hələ əl uzunluq eləyib evdən papaq sat da oğurluyursan sən. Hə? Bir dəqiqə gəl bilə. Hı? 50 çəkürəm. Nə olur? Cəmanşi da, hə? Hı. Deməli, axşam qaynanamın evinə gələndə başını vurub yardığım sən imişsən, hə? Necə bəlir o? Ay, yox! Ha, sən nə danışırsan, hə? Bayaq ki, sən restoranda turşu dalıncan qaçdın, hə? Yad yad, düzdür mü? Hə. Bayram da kefli-kefli klarneti ilə bərabər eləyəndə klarnetin ucu nə tərdəydirsə təpəmə qon götürdü. Kino de, kino, fantastika. Tez götürdüm, sardım, bağladım. Mənim sənim qaynananın ne için bu ne? Bunda bir qaynanası var. Ha. Dul qaynanası. Bilmir ki, onu ne təsirisin. Muha! Çox süni, çox süni. Eştirsən məni. Gedin bu ailə məsələlərimizi çöldə həll eləyin. Bura qaynana zarafat eləmək yer deyil. Qar qaynana belə gəldi, qar qaynata belə gəldi. Çıx çölə, çölə, çölə çıx, işimiz var. Yox, işimiz var. Yad, yad. Təzə bazarından bir bəldir. Şirin yadı onu mənə deyil, mən orada əyləncəli çıxışlar orada. Ha, Bayram, bu nə gündə? Mən o ilan tutmuşam. Bu nə də, bu nə də, bu nə gündə, bu nə gündə, bunun babuşkasını azadına bakalım. Dədən qurban bizə nə vəsiyyət eləmişdi? O belə qırğın şeylər ki, vəsiyyət eləmişdi. Nədir o? Ev? Maşın? Adam bizə ev maşın deyib, evi maşını təqdir edir, demək bu deyək. Bir də bu papaq düzdür. Olsun. Bir dayan da, dayan da bir də. Gəl, gəl, sən bunu öp, bir söhbət. Yemirəm, yemirəm, unutmuşum. Maşın bu alkaşdadır, düzdür. Olsun. Ala bu papaq da, ata papağı da bu. Atanın ruhu iyi, hamısı papaqdadır. Dədən? Dədəm qırmasın! Şədəm, bölgü istəmirsiniz, bu dayandı. Papaq da sənin, əla. Yaraş. Heç zəhmət deyib elə yaraşmırdı. Şur. Ev kimə düşür? Evin kiçiyinə. Məsəl üçün yox, ha? Sünətli cirim ciddiyyəti ilə. Düzdür? Ha. Həşməsiz nə o? Drangulet eviniz də lazım deyil. Başa düşdüyün, gedin iki qardaş. Öz aranızda həll eləyin ki, ev kimə düşür? Gəlin məndən açarı götürün. Siz həll olunur. Öz aranızda həll eləyin. Evi kimə verim? Ev kimə qalmadın? Nə deyirsən sən mübarət? İkimizin arasında. Nə deyirsən mübarətsən? Ay, mübarət. Abi, mübarət burada deyib. Belə falan, belə falan. Abi, bunu bir dənə söndür, yandır. İçsən. Dur deyirəm, özünüz öz aranızda müəyyənləşdirin ki, evi kimə verim? Ev kimindir? Ev kimindir? Kimindir? Vezdən verdimsə də kimindir? Yox, kimizdən birinə veriləcək. Asan 20 il gedib, hansısa bir Rusun dalında düşünsən, gəlmirsən ki, ev verəm, bari ev verməli, yəməlisə. Mən özümə götürürəm. Nə? Bir kurukda fırıram. Mənəm, mənəm, mübarəkdir, qardaşın deyil, mübarəkdir. Ev verməli, yemindir mən sənə. Yüzdə, öv. Yətər gən, sən mənə ev verməli deyilsən ki, 20 il yaşamışsan, mən Rusiyyətdə olanda dədə evində. Yaşamışsan, yaşamamışsan. Rusiyyən qarışmalı olur. Ay, nə olur? Nə deyirsən, lan mübarək? Nəni? Ay, fırfıra kimi fırlanma, ya mübarəkdir. Mən Rusiyyətdə olanda, qardaş, sən bu evdə olmasın. İndi imkan ver, 20 ildə mən yaşayayım. Sözüm var, nəsə sözüm var sənin. Ayıldı. Hə? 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 Harya geç sana. Hə? Dal dalı harya geç sana. Tamam, mübarək sən olur söz. Mübarək, mübarək. Ah, işinə, işinə. Mən çələməzsən sən. Nurayə sən oruçda? Noruz. Sonu mənə qarışma. Həmən nəyəmə qarışma. Ay! Ay bu! Ay bu! Atalar, atalar belə yerdə yaxşı deyil, deyil. Artıq qardaş baş yara. Mehriban olun, mehriban olun.
Busuz, bak bu nəsilsiz. Sən var ya sən Noruz. Noruz, Noruz, duyur. Sən qarşı, sən qarşı. Mən çıxdım, mən çıxdım, mən çıxdım, mən çıxdım. Bu da döyür. Yox, yox, o biraz yekək. Tamam, bəri gecəyəm. Çalışır, bəri gecəyəm. Ay, yox, yox. Nə deyirsə eləyim, öl deyirsə... Mənim əmimiydi, həmin o küçüyü. Qurbanda böyük qını çığla yazdığına görə, bu özünə qoyduğu hörmət bir öncədən bəri. Gözünə bağ bir dənə, ayaqlarından tutsam... Eyni, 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 eyni. Mən hidayəti görəndə of tulası kimi, əlinin işarəsini gözləyirsən, ey. Dur oturdu. Ay bayram, dur oturdu. Bir də papaq, düzdür. Ay, başım. Ev bu alkaşdır. Mübarək! Norusan qarışma, Norus. Norusan qarışma, ne deyirsən? Hayrə girsən, ha? Ayaq kız yerlər. Qıqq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 
Bərəkət, Halal Nemətin baş sponsorluğu ilə Qardaşlar serialına baxdınız.